Allah israf edənləri sevməz. Gedib məsələn paltar alırıq özümüzə, libas alırıq. Bunu nə qədər ki mən geyə bilərəm, geyməyə yararlıdır, nədən gedib başqa bir libas almalıyam? Bəzi insanlarda alış-veriş xəstəliyi var. Shopping deyirlər də bugün. Ki maşallah mollar da çoxalıb. Elə yeni marka bir şey çıxan kimi alıb geyinmək istəyir. İstəyir özün insanlara göstərsin, istəyir gözəl geyimdə olsun. Din demir gözəl geyinməginə. Din sadəcə bizə deyir israf etməginə. Əmir el-Möminin əleyhissalamın təqvalılar xutbəsində təqvaları vəsf edərkən buyurur, onların libasları qani olacaq libasdır, orta həddə olan libasdır. Zamanəsinə uyğun olmalıdır libasın. Zamanın orta həddində geyinən insanlar kimi geyinməlidir. Adamlar var da marka xəstələridir. Ancaq filan marka geyinir, başqa bir şey geyinənməz. O filan markada material o birisinin materialından heç nə fərqlənmir. Nədir? Bir dənə burada həmin şirkətin loqosu var. O pul ilə o loqoya xərcləyir. Paltara verəcəyi libasına 10 dənə libas alıb 10 dənə lütü geydirərdi. Paltarı olmayanı libasla, paltarla bəlkə də təmin edə bilərdi. Bir nəfər məsələn İmam Cəfər Sadiq əleyhissalamın yanına gəldi. İmam Sadiq əleyhissalamı qınadı. Dedi sənin babaların Əmir el-Möminin bu cür geyinməyib, sənin geyimin çox belə möhtəşəmlidir. İmam Sadiq əleyhissalam buyurdu ki, Əli əleyhissalam öz dövrünün libasına uyğun geyinib. Mən də öz dövrümün libasına uyğun geyinmişəm. Bu cür yaxasını açdı, əlini salı içəri. Əlini atdı içəri, gördü içəridən o keçi gəzili görmüsünüz. Palazda da əl sürtsən keçi gəzilinin kobuddur, adamın əlini incidir sürtəndə. Gördü o cür bir libas var altdan. Dedi bu Allahım üçündür, bu isə xəlq üçündür. Yəni insanın gərək libası belə orta həddə olsun, libasda belə israfa yol verməsin. Çox libas olmaq israf deyil ha. Ola bilər insan məsələn durumu, vəziyyəti bunu tələb edir ki, bir neçə cür libası olsun. Toya gedir, toyun libası ayrı olmalıdır. Rəsmi görüşlərə gedir, rəsmi libası ayrıdır. Gündəlik libası ayrıdır. İşçidir, işləyir, iş libası fərqlidir. Bir nəfər gəldi İmam Kazım əleyhissalamdan soruşdu. Ey Peyğəmbər övladı, bir adamın 10 dənə köynəyi var. Bu israfdandırmı? Həzrət buyurdu ki, yox. Lakin deyir, bu onun deyir paltarının çox qalmasına, uzun müddət libas geyə biləcəyinə bir zəmanətdir. Ki libası var, bu tay lüt qalmayacaq, uzun müddət geyinəcək. Lakin deyir, israf budur ki, deyir, hörmətli paltarını çirkin işlər gördükdə geyinə. Uşaqlarda baş verir, görürsən məsələn uşaq məktəbdən çıxır, məktəbli paltarıdır. Gör məhəllədə futbol oynayırlar, dönür futbol oynayır, evə gələndə məktəb forması cırılıb, ayaqqabı cırılıb. Bu libas ora üçün deyildi, bu sənin uniformandır. Sən gəlib evdə paltarı dəyişib gedib oynayardın. Və ya işçidir məsələn, həyatda işləyəcəksən, gəlmirsən möhtərəm libasla gəlmirsən, sənin elə bir dənə kostyumun var. Onu da elə soyunmadan girdin həyatda işi gördün, üstü başı da batırdın, libası məhv elədin. Doğru olmayan yerdə işlətdikdə deyir israf baş verir. Bu maddi israfın növlərindəndir.